Azərbaycanın Xınalıq və Köç Yolu Mədəni Landşaftı adlı nominasiya ərazisi UNESCO-nun Ümumdünya İrs siyahısına daxil edilib. Bu haqda qərar 2023-cü ilin 18 sentyabr tarixində UNESCO-nun Ümumdünya İrs Komitəsinin Səudiyyə Ərəbistanının Ər-Riyad şəhərində keçirilən 45-ci sessiyasına qəbul edilib. Dövlət Turizm Agentliyi tərəfindən hazırlanan nominasiyaya əsasən, Ümumdünya İrs ərazisi Xınalıq kəndi də daxil olmaqla yerli əhalinin istifadə etdiyi ətraf yaylaq və mərkəzi aran bölgəsinə düşən qışlaq ərazilərini, həmçinin onların arasında uzunluğu 200 kilometrdən çox olan tarixi köç yolunu, yəni Quba-Şamaxı-Qobustan yolunu əhatə edir. Bundan əlavə, UNESCO-ya təqdim edilən sənədin əsasını Xınalığın köçəri mədəniyyəti təşkil edir. Əks etdirdiyi ümumbəşəri dəyərlər nəzərə alınmaqla, unikallığı ilə seçilən bu zəngin irs Xınalıq və Köç Yolu Mədəni Landşaftı adlı nominasiya sənədi 2021-ci ildə Ümumdünya İrs Komitəsinə təqdim edilib. Bundan əlavə, Şirvanşahlar Sarayı və Qız Qalası ilə birlikdə İçəri Şəhər, Qobustan Qaya Sənəti Mədəni Landşaftı, Xan Sarayı ilə birlikdə Şəkinin Tarixi Mərkəzi də Ümumdünya İrs siyahısına daxil edilib. Qeyd edək ki, bir gün öncə UNESCO-nun Ümumdünya İrs Komitəsinin 45-ci sessiyasında Hirkən Meşələri Azərbaycanın ilk təbiət irsi ərazisi olaraq UNESCO-nun Ümumdünya İrs siyahısına daxil olunub.